Qısa müddətdə əldə olunan böyük sərvət, dəbdəbəli evlər, mülklər, torpaq sahələri, ümumi maya dəyəri 1 milyon manata bərabər olan yük avtomobilləri, az təminatlı orta statistik bir pedaqoqun həyatını stabil sosial dayanıqsızlıqdan sürükləyib, yaşadığı iqtisadi-ictimai proseslərin axarından çıxarıb, az qala milyonçu edən səbəblər və onun varlanmasına imkan açan qabiliyyətlər. Bu səbəblər və qabiliyyətlər o qədər çeşidli faktlar və informasiyalarla zəngindir ki, biraz səbir və zaman ayırıb bu barədə lap bir kitab yazıb film çəkmək olar. Amma sadaladığım bu mal-mülk və dəbdəbə indi nəql edəcəyim proseslərin və faktların nəticəsidir. Ona görə də bu haqda reportajın sonunda danışacağam. İndi isə bu şəxsin ən yüksəkliyə çatana qədər ən aşağıdakılara çəkdirdiyi zülmdən, zillətdən danışaq. Siyəzən rayon 5 kənd orta məktəbinin keçmiş direktoru, sayılıb seçilən rayon sakinlərindən biri və 50 ilə yaxın pedaqoji staja sahib olan Sərvət Əlizadə 2023-cü ildə damarlarını kəsərək intihara cəhd edib. Buna səbəb isə onun 6-cı sinif qız şagirdinə qarşı cinsi təcavüzdə təqsirləndirilməsi olub. Sərvət Əlizadənin sözlərinə görə ona bu çirkin planı quran şəxs isə Quba Xaçmaz Regional Təhsil İdarəsinin müdür müavini olan Pərvin Ağasiyev olub. Hadisədən dərhal sonra Pərvin Ağasiyev özü onun evinə gedərək məcburi qaydada işdən azad edilmək barədə ərizə alıb. Daha sonra məsələ hüquqi müstəvidə rayon prokurorluğunda araşdırılır və sözü gedən təcavüz məsələsi öz təsdiqini tapmır. Mənim 65 yaşım var. Məktəb 15 ildir 5 kənd məktəbinin direktoru işləmişəm. Axı bu işlədiyim müddətdə də hamı bilir necə adam olmuşam. Tanıyanlar tanıyır da. 15 ildə məktəb ən axırıncı yerdə gedən məktəblərdən idi. Gəldi buraxılış imtahan nəticələrinə görə 5-ci yerə çıxdı. Bu Pərvin sektoru müdür gələndən o yaşlı direktorların hamısını çıxartma fikri var idi. Hiç olunurdu. Hamısı bir-bir gedirdi. O cümlədən mənə də bu şəhərə atdı. Ya 6-da oxuyan bir qızın dodağından öpmüşəm, neynəmişəm. Attırdı daha doğrusu. Mən sonra eşitdim ki, onun əli ilə olub o. Və ondan da əl çəkmədilər. Bir neçə gündən sonra mən özümə qəsd elədim, neynədim. Ya babat olandan sonra səhərsi gün gəliblər axşam evə, Aynələ müəllimin evə gəldilər. Mənə təzyiqlə şey edir ki, yox, hindi yazmalısan. Mən də başını eləmək üçün dedim, sonra gəlib, yox, bu dəqiqə yaz. Mən dedim, yazmıram. Yazmıram və sonra onlar da acıqla çıxıb getdilər. Gördüm, yenə təzyiqlər davam edir. Belə işləyə bilməzdim də, həm də əməliyyat olmuşdum, xəstə adam idim. Yazdım, ərzə çıxdım. Pərvinə mən nədən surətdə deyərdim ki, ayıb olsun sana. Çünki o məni tanıydı, o bilirdi mən necə adamam. O düşdü, o çıxartmaq istəyirdim bir çayma deyirdim ki, ay yoldaş Sərvət Əlizadə, sən bizi ilə artıq işləyə bilməzsən. Biz təzə modelini məktəb yaradırıq, sən bu məktəbə uyğun deyilsən. Mən də ərzəmi yazıb çıxardım ya. Müəllim işləyərdim də, indi necə işləyirəm yazıb. Ancaq bu hərəkəti eləməyi mən ayıb olsun deyirəm də. Şəhərin növbəti qəhrəmanı və hədəfi Siyəzən şəhər 6 saylı məktəb liseyinin hazırki direktoru Nərmin Cəfərova olub. Qabaqcıl və bacarıqlı gənc xanım pedaqoq direktorların işə qəbul imtahanından yüksək bal toplayıb və zəruri müsabiqədən keçməsinə baxmayaraq Pərvin Ağasiyev tərəfindən onun həmin təhsil ocağına direktor təyin edilməsi müxtəlif bürokratik əngəllər yaradılaraq ləngitilib. Xanım pedaqoq daha sonra Elm və Təhsil naziri Emin Əmrullayevin regionda keçirilən vətəndaş qəbuluna qatılır. Nazir Emin Əmrullayev tərəfindən qəbul edildikdən sonra Nərmin Cəfərova həmin məktəbə direktor təsdiq edilir. Həmin təhsil ocağına başqa bir şəxsi direktor gətirmək niyyəti qursağında qalan Pərvin Ağasiyev daha sonra başlayır o təhsil müəssisəsini bir-birinə qatmağa. Bir müddət sonra isə Quba Xaçmaz Regional Təhsil İdarəsinin müdür müavini kimi yoxlama adı ilə 10 nəfərə yaxın böyük bir heyətlə həmin məktəbə gedir. Nərmin Cəfərovanın yaxın ailə üzvünün sözlərinə görə Pərvin Ağasiyev özünün iştirak etdiyi həmin yoxlama zamanı heç bir ciddi nöqsan aşkarlanmamasına baxmayaraq direktora vəzifə səlahiyyətlərindən sui-istifadə səbəbi ilə şiddətli töhmət elan edir. Pərvin demişdi ki, o imtihana ora direktor gələ bilməz. Ona görə ki, onun öz adamı var idi, ora söz vermişdi ki, ora direktor qoyulacaq. Ona görə də onu qəbul eləmirdi. Bir müddət keçəndən sonra biz Qusav rayonunda təhsil naziri Emin Əmrullayevin qəbuluna getdik. Öz həllini orada tapdı, sağ olsun naziri Emin Əmrullayev. Hal-hazırda da ki, o müəlliməyə imkan vermirlər 6 saylı məktəbdə işləməyə.
Bu başladı ara qarışdırmağa. Bir neçə müəllimələr var, bir neçə sakinlər var, Siyəzən sakinləri. Onlar başladı örgətməyə ki, onu yola aparmayın, onu qoymayın işləməyə. Məktəbi yoxladılar. Çünki o yazanlar var idi, şikayət edənlər var idi. Deyirdi ki, güclü yiyinti var məktəbdə, maliyyə yiyintisi var. Yoxlayandan sonra heç bir maliyyə yiyintisi zat çıxmadı. Pərvin müəllim də o şikayət edən adamlara söz vermişdi ki, narahat olmayın, bunu ərizəsini yazdırtdırıb çıxartdıracam işləm. Bunu qoymayacam burada işləməyə. Onun da bir neçə adamı var idi, adamı var o məktəbdə, ara qarışdıranlar. Onu Pərvin müəllim də sevincək gəlmişdi, onlar da sevinirdi ki, bu yoxlama ilə müəllimə işdən çıxartacaq. Bu qatma qarşılığı da yaradan hələ Pərvin müəllimdir. Oradan bütün Siyəzən məktəbi, bəzi məktəblər var ki, ara qarışdıranlıq edir. Mümkün deyil də, müəlliməni də qoymur işləməyə. Mən dəqiq onun adını da bilmirəm, ancaq ki, başqa bir adam, mənə deyilənə görə ki, o başqa bir adam ona pul söz vermiş ki, o pulu alıb ona direktor qoyacaq. Nə qədər? Bilmiyorum, 30 min deyirdilər ki, pul söz verib ona. O adamı direktor qoyacaq. Ona görə də bu gəlini o vaxtdan bu yerəcən hələ incidir. Siyəzəndə bəzi adamları örgədir. Yollayır ki, şikayət edir. Hələ də bu şikayətlər hələ davam edir. Pərvin Ağasıyevin bir sonraki hədəfi isə Xaçmaz rayonunun Aşağı Zeyid kənd orta məktəbinin keçmiş direktoru Şahbaz Məmmədov və onun müavini Bəxtəmirova Eyzəngül olur. Pərvin Ağasıyevin bu təhsil müəssisəsində keçirdiyi utopik və porok əməliyyatı bir növ şəxsi və subyektiv əhəmiyyət daşıyıb. Yəni, bu əməl region təhsilinin müdür müavini olaraq bir inzibati öhdəlik yox, şəxsi maraqlar və münasibətlərdən doğan öhdəlik olub. Məktəbə verilən kompüter dərslərinin sayının yetərsiz olması səbəbilə Pərvin Ağasıyevin özünün birbaşa iştirakı ilə yenə də böyük bir heyətlə qatıldığı bu yoxlama nəticəsində Şahbaz Məmmədov direktor, onun müavini Eyzəngül Bəxtəmirova isə direktor müavini vəzifəsindən azad edilir. Bir müddət sonra yoxlama zamanı qeyd edilən kompüter dərslərinin sayının inventar siyasi ilə düz olduğu məlum olur. Amma buna baxmayaraq nə Şahbaz Məmmədov, nə də onun müavini Eyzəngül Bəxtəmirova vəzifələrinə geri qaytarılmır. Yalnız Xaçmaz rayon icra hakimiyyətinin məsələyə müdaxiləsindən sonra vəzifədən azad edilən Şahbaz Məmmədov həmin məktəbə müəllim kimi bərpa edilir. Bizim məktəbə 2018-ci ildə 11 dənə Çin istehsalı olan kompüter geldi. Bu kompüterlərdə hamısı yerində. Bir iki kompüterin 4 dənə predmeti var. Bunun mışqa deyirlər, mışqasıdır, bunun qoşulan şunurlardır, funkasıdır, kompüter özüdür. Səhvən həmin inventar aktına bu kompüterlərin sayıları 2 dəfə yazılıb. Deməli, bir dəfə yazılıb kompüter 863 manat dəyər yazılıb qiyməti. Bir bunun funkasının qiyməti, şunurlarının qiyməti. Bir də mışqanın qiyməti. Sadəcə şunurların yerinə 863 rəqəmi 2 dəfə yazılıb. Bu da gəldi dayandı, yox, burada məktəbə 22 dənə kompüter verib, 11'i yoxdur. Kompüter verilən kompüter hamısı yerində, sadəcə rəqəm 2 dəfə yazılıb. Quba regionaldan, təchizatdan, inventarcası baxan nümayəndələr də zəng elədi, bunlar da gəldilər. Yox, bəs 22 dənə bahar eləmişəm ki, mən heç eləməmişim, məktəbə 11 dənə kompüter gəlib, hamısı da yerində. Sonra məlumat verdilər nazirliyə, yəni kompüterlər hamısı yerində, sadəcə olaraq inventar haqqında səhv, həmin məlumatlar səhv yazılır. Amma burada korrupsiya məsələsi var, 11 dənə kompüter sən hər eləmişsən, mənə ərizə yazdırdılar, mənə iş, yəni ayın 29'unda oldusu, yəni sənə işindən xaric deyil. Mənə işdən xaric dedilər, ayın amma onu tarixini yazdırdılar mənə ərizəni. Təkidlə mənə Pərvin müəllim yazdırdı, həmin ərizəni. Şəhla müəllimlə, Pərvin müəllim qurduğu plana görə mən işdən azad olundum. Nəhayət, rayon təhsil şöbəsinin müdürünün yanında doldum bu barədə. Mənə ərizə yazdırdı ki, sentyabrın 9'unda ərizə yaz, gəl işi işləyinə. Getdim işimi sentyabrın 15'indən başladım dərs deməyə. Tezdən yenə zəng edədilər ki, Qubadan Rəngildəki Şahbaz mən dərsə girməsin, dərsindən çıxartma o dərsdən bayırı. Bu hardus olub oktyabrın 14-16'dır. Xaçmaz rayon icra hakimiyyətində, yəni təhsillə bağlı olan nümayəndə var. Yəni Günel müəllim yanında oldum. Məsələni qaldırdı, yəni araşdırdılar məsələni. Tezdən Quba Regional Təhsil İdarəsi mənim işimə qaytarır. Yəni müəllim kimi işləyirəm, yəni direktor kimi işləyirəm. Benim məktəbimizdə direktor da yoxdur. Yəni belə bir ki, mənim işdən çıxarmağımda Şəhla müəllimlə Pərvinin qurduğu plan əsasında. Bunlar Pərvin müəllim məktəbə gəlməmişdən qabaq Şəhla müəllim həmişə məktəbdə ifadəni işləyir ki, Pərvin müəllimlə əlaqə saxladı, bundan belə elədi. Bunun Pərvin müəllimlə sıx əlaqələri var. Yəni Pərvin müəllimlə bu çox gözəl tanınır.
Çıxdımsa da məndən sonra mənim təşkilatçı müavinim var. Uzun illər həm şagirdim oldu, mən bilməm, gözəl də işçi idi. Onu da Quba regionalın, hələ Pərvin mənim onu da işdən çıxardı. Yay dövründə, iyul ayında onu da işdən azad verdi. O nə elədi? Bilmirəm. Sadəcə olaraq Şəhla müəllimin həm müəllimə ilə şəxsi intriqalar var idi. Şəhla müəllimdəki də Pərvinin ən yaxın adamlarından biri. Şəhla müəllim məktəbinin 11-ci sinif şagirdlərim Quba rayonunda Müqəddid deyilən yer var. Orada Məcra adlı bir istirahət mərkəzi var. Orada istirahət mərkəzinin şagirdləri aparmışdım. Mən həmin planda mən getməli deyil. İndi kənddə yaşayırım. Mən öz təsərrüfatıma gedirdim. Zəng edildilər ki, bəs bu qədər uşağı idarə etmək mümkün deyil. Şahbaz müəllim, gəl mümkünsə sən də gedir. 2 dənə avtobusda uşaqlar doluşmuşdu. Yəni 41 nəfər şagird var idi, 3 nəfər də müəllimələr. Gəldim nəsə işimdən qayıtdım, bunlar, yəni sahəyə gedən yerimdən qayıtdım. Gəlib yeni mən də bunlarla gittim. Gittik Quba rayonuna həmin məcliyə. Şəhla müəllim halbuki bir aydan artıq məsələni planlaşdırmışam, uşaqlar gəzməyə aparacaq. Uşaqları qoyan kimi Şəhla müəllim oradan yəni çıxdı. Uşaqlardakı bir qara maşından mindi çıxdı getdi. Mən bilmirdim, Pərvin mənim maşını mən açıq, yəni görməmişdim, bilmirəm yəni. Mən sonralar məktəbə, Pərvin mən yoxlamaya gələndə gördüm ki, bir qara maşını var. Qurd balası anasından zülm görüb zalım olub. Pərvin Ağasev görəsən nə vaxtsa Siyəzən rayonunun Girgiçay kənd orta məktəbinə gedib heç bir ali və orta ixtisas təhsili olmayan, amma uzun illərdir təhsil müəssisəsinin kitabxana müdürü vəzifəsində çalışan anası Gülnaz Ağasevanı da işdən azad edəcəkmi görəsən və yaxud vəzifələrə yerləşdirdiyi əmsi oğlanlarını və digər qohumlarını bu məsumiyyət libasına bürünən siması ilə ağılcəklərdə gizlətdiyi o qara əllərin qamarlayıb toparladığı top dağıtmaz sərvət başqa hansı əməllər bahasına başa gəlib görəsən. Pərvin Ağaseyevə məxsus olduğu iddia edilən ümumi dəyəri 1 milyon manata yaxın olan 9 ədəd yük avtomobili. Onların 4-ü Pərvin Ağaseyevin qaynatası Qərbağa Muradovun adında olan 77 NG 485 dövlət qeydiyyat nişanlı MAN markalı, 77 SQ 685 dövlət qeydiyyat nişanlı DAF markalı, 77 RV 768 dövlət qeydiyyat nişanlı DAF markalı, 77 UN 185 dövlət qeydiyyat nişanlı MAN markalı avtomobillərdir. Yük avtomobillərinin ikisi Pərvin Ağaseyevin qaynı Zamik Muradovun adındadır. Onlar 53 BC 785 dövlət qeydiyyat nişanlı MAN markalı və 99 VJ 584 dövlət qeydiyyat nişanlı Mercedes Axor markalı yük avtomobilləridir. Bu təxəyyülün oyatdığı hər fürsətdə bir fəlakət, bir zülm hökm sürür. Çayxanadan birbaşa təhsil sektoruna baş mühasib vəzifəsinə təyin etdiyi Rəşad Balayev də bu fürsətlərdən biri idi. Direktor səlahiyyətlərinin 1 illik uzadılması müqabilində Siyəzən rayonunun Zarat kənd orta məktəbinin keçmiş direktoru Səadət Ələkbərovadan alınan 5000 manat rüşvət iddiası da mövcuddur. Sonradan Səadət Ələkbərova fakt barədə Siyəzən rayon polis şöbəsinə müraciət edir. Polis şöbəsində baş tutan üzləşmə zamanı Pərvin Ağasev həmin vəsaiti Səadət Ələkbərovadan borc qismində aldığını bildirir və elə bu formada da izahat verir. Dövlət bu qayığı bir dəfə sıldırım qayalardan və fırtınalardan xilas edib sağ-salamat dəryalara qaytara bilib. O zaman bu fəlakətin sərhədləri indi onun mərkəzidir. Quş ancaq öz cinsindən olan quşlarla uçur.